Ötən gecə Ermənistan ordusunun Tovuz rayonunu atəşə tutmasının görüntüləri ortaya çıxıb. Görüntüləri sosial şəbəkə istifadəçiləri yayıb. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin noyabrın 17-si saat 17:54-dən 22:52-yədək Şəmşədin rayonunun Çınarlı, Muğancıq kəndləri istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Muncuqlu, Ağbulaq, Qoşa Koxanəbi və Əslik Cırdıxan kəndləri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutmaları ilə bağlı məlumat yayıb. Düşmən cavab atəşi ilə susturulub.